Bir gün bu dünyadan göçəsi olsam, kimsə söyləməsin, yazıq ya naçam, sevən ürəklərdə əbədi qalsam, birinci dünyadan almışam taçam. Olsa da yollarım dağ, çınqıl, qaya, sevgi yollarında baxın, öndəyəm. Nə yaxşı gəlmişəm mən bu dünyaya, müqəddəs bir eşqin zirvəsindəyəm. Bir eşqi arxamca qoyub gedərsəm, qoymayın gözünü kör eyləsin qəm, özüm bu dünyadan köçdü eyləsəm, ona ürəyimi qoyacam həmdən. Vətəndən uzaqda, qürbətdə ölsəm, çalınsın məzarım üstə şişəsdə, cənnətə vararam canımı versəm, sevdiyim insanın qolları üstə. Bir gün bu dünyadan köçəsi olsam, oxunsun yazılan hər gün, hər anam, sevən ürəklərə cığırı salsam, dolansın dünyanın sevgi dastanı.